Bugün rəhbərlik başda olmaqla McDonald's Azərbaycan şirkətinin əməkdaşlarının koronavirus infeksiyasına qarşı könüllü peyvəndlənməsinə start verilib. Şirkət əməkdaşları Sinovac Biotech şirkətinin istehsal etdiyi CoronaVac vaksini ilə birinci doza vaksinasiya olunublar. McDonald's Azərbaycan şirkəti üçün əməkdaşların və restoran qonaqlarının təhlükəsizliyi hər zaman əsas iş prinsiplərindən olub. Əməkdaşların peyvənd olunması koronavirusa qarşı qəbul edilmiş profilaktik tədbirlərə riayət olunmanın məntiqi davamıdır. Şirkətdən bildirilib ki, Ümumdünya Səhiyyə Təşkilatının bəyanatlarına uyğun olaraq Azərbaycanda əhalinin 70%-nin peyvəndlənməsi qarşıya məqsəd qoyulub. Bu səbəbdən McDonald's Azərbaycan şirkətinin rəhbərliyi ölkənin müəyyənləşdirdiyi strategiya riayət edərək hazırki reallıqda yeganə düzgün çıxış yolunu əməkdaşların peyvəndlənməsi yolunu seçib. Əməkdaşların peyvəndlənməsi təkcə onların deyil, həm də qonaqların təhlükəsizliyini təmin etməyə imkan verəcək deyə şirkətdən bildirilib.